Daha bir ülkede koronavirüse ilk yoluxma halı qeydə alınıb. RIA Novosti haber verir ki, Cənubi Sudan'da bir nəfər koronavirüse yoluxub. Bu barədə EA radio stansiya ölkənin vitse prezidenti Riek Machar'a istinadən məlumat yayıb. Qeyd edilir ki, virusa 29 yaşlı şəxs yoluxub. O, BMT əməkdaşıdır. Həmin şəxs ölkəyə fevralın 29-unda Niderland'dan gəlib.